Salam, hər vaxtınız xeyir olsun əzizləyicilər. Bugünkü videomuzun mövzusu imtahanlarda istifadə olunan çox vacib və mütləq öyrənməli olduğumuz bir mövzulardan biri. Azərbaycan 13-14-cü əsrlərdə hülakülərin tərkibində həmçinin bax Azərbaycana xarici hücumların baş verdiyi bir dərsdir ki, bir çoxumuz da bax burada bu mövzuda çətini çəkdiyimiz məqamlar var ki, gəlin onlara aydınlıq gətirək. Biz öyrəndik ki, Azərbaycanın Monqolların 3-cü yürüşü nəticəsində 1258-ci ildən etibarən Hülakülər dövləti yaranır. Hülakülər dövlətinin yaradıcısı Hülakü xan Elxan titulu daşıdığı üçün dövlət həm də Elxanilər dövləti adlanırdı. Dövlətin paytaxtı məhz 3 dəfə dəyişilibdir. Marağa, Təbriz, Sultaniyə və Təbriz olmuşdur. Qeyd edeyim ki, məhz Monqolların desək ki, Azərbaycana hücumlarının fərqli cəhətləri, yəni Ərəblərin və Səlcuqların dövründən fərqli olaraq Monqolların yürüşü nəticəsində Azərbaycan məhz siyasi mərkəzə çevrilir. Yəni Monqolların 5-ci ulusunun mərkəzi, paytaxt şəhərləri, əsas iqamətgahları harda yerləşirdi? Azərbaycanda. Ümumilikdə 13-14-cü əsrlərdə Azərbaycan dedikdə 250 min kvadrat kilometrdən çox bir ərazi nəzərdə tutulurdu. Və Monqolların istər qışlağı, istərsə də yaylağı məhz Azərbaycanda yerləşirdi. Qeyd edeyim ki, Hülakü xan burada da qeyd edirəm ki, amma köçərlərə arxlanır. Yəni köçəri Monqol əyanlarına arxlanmaqla onlara torpaq sahələri paylamaqla onları üst tərəfinə çəkməklə həmçinin Azərbaycanda Monqol dəstələri yerləşdirməklə özünə həm güc qazanmış olur, həm Azərbaycanda öz hakimiyyətini möhkəmləndirmiş olur, həm də ki mərkəzləşdirilmiş güclü bir dövlət yaratmağa müvəffəq olur. Demək, onun məsləhətçilərindən biri məhz Nəsrəddin Tusi olmuşdu ki, Monqolların dövründə İncu adlanan və Bayrat adlanan yeni iki torpaq mülkiyyət forması meydana gəldi ki, İncu məhz hökmdar ailəsinə məxsus torpaqlar hesab olunurdu. Bunu biz xas xalisə ilə eyniləşdirə bilərik. Yəni onlarla oxşarlıq təşkil edir, hansı ki hökmdar ailəsinə məxsus torpaqlardır və bir də Bayrat torpaqları var ki, məhz bu Monqolların dövründə məxsus bir torpaqdır ki, istifadəsiz qalan torpaqlar hesabına yaradılmışdı. Bundan əlavə olaraq qeyd edelim ki, Azərbaycanda həmçinin tamğa, daha sonra bac və həmçinin Azərbaycanda qopçur adlanan yeni vergi növləri meydana gəlmişdi. Tamğa tacirlərdən alınan vergi növü hesab olunurdu. Bac şəhər sənətkarlarından alınırdı. Qopçur isə əvvəllər maldarlardan alınırdı, daha sonradan isə can vergisinə çevrilmişdi. Lakin Qazan xanın İslam dinini qəbul etməsindən sonra qopçur tədricən aradan qalxır, ləğv olunur. Qazan xanın hakimiyyət dövründən danışaq ki, Qazan xan 1295-ci ildə Qarabağda özünü padşah elan edir və hakimiyyətə gəlir. Onun hakimiyyətinin ilk dövrlərində məhz köçəri Monqol əyanlarına qarşı demək ki, mübarizə aparmaqla məşğul olur. Çünki köçəri Monqol əyanları çox özbaşınalıq edirlər və Qazan xan Azərbaycanda bir sıra sahələrdə islahatlar keçirdir. Məqsədi nə idi? Hansı ki, Monqol əyanlarının özbaşınalığına son qoymaq, mərkəzi hakimiyyətin gəlirlərini artırmaq, əhalinin istismarına son qoymaq, əhalinin vəziyyətini yaxşılaşdırmaq, sıravi Monqol əsgərlərinə, sıravi Monqol əyanlarına torpaq sahələri paylamaqla dövlətin vəziyyətini yaxşılaşdırmaq idi. Nəticədə nə baş verir? Qazan xan islahatlarının nəticəsində iqtisadiyyatda müəyyən qədər dirçəlmə baş verir, şəhər həyatı belə deyək ki, əvvəlki vəziyyətinə qayıtmış olur. Gəlin, məhz Qazan xanın həyata keçirdiyi islahatlar barəsində məlumat verim ki, ilk öncə torpaq islahatı barəsində danışaq. Torpaq islahatı keçirməkdə məqsədi Monqol qoşuna xidmət edən şəxslərə torpaq sahələri paylamaq idi. O, mövcud olan İncu, həmçinin dövlət torpaqları olan divan, bundan başqa istifadəsiz qalmış bax bu bayraq torpaqlarını üçünü birləşdirir və bu üç torpağı birləşdirərək Monqol əyanlarına, Monqol əsgərlərinə paylayır iqta. İqtanın bir sıra özünə məxsus özəllikləri var ki, bax bu Qazan xanın əsgərlərə payladığı iqta torpağını kiməsə pay vermək, satmaq, bağışlamaq, almaq olmaz, qəti qadağandır. Kim ki, demək, bunu istifadə edir bu iqta torpağını, hərbi xidmət müddəti başa çatdıqdan sonra dövlətə təhvil verir. Yəni özündən sonrakı davamçısına təhvil verməlidir həmən bu torpaqları. Bu torpaqlarda yaşayan kəndlilər də iqta sahibinin sərəncamına keçirdi. Suvarma sistemləri iqtadarın sərəncamına keçirdi. İqtadar nə deməkdir? Torpağın sahibinə deyilir. Bu torpaq islahatı oldu. Torpaq islahatından başqa qeyd edilək daha sonra vergi islahatını. Vergi islahatı kəskin mübarizə şəraiti altında keçmişdi. Yəni çox gərgin bir dövrdə həyata keçirilir vergi islahatı. Vergi islahatının əsas məqsəd Qazan xan istəyirdi ki, vergilərin toplanmasında qayda qanun yaratsın, məmur özbaşınalığına son qoysun və buna müəyyən qədər də nail olur ki, kəndlərdə, bölgələrdə, mahallarda, şəhərlərdə, insanların gözü ilə görə biləcəyi bölgələrdə, ətraflı yerlərdə məhz löhfələr yerləşdirir. Həmin o löhfələr üzərinə vergilərin miqdarını, hansı zamanda, hansı aralıqda, hansı tarixdə vergilər toplanması, bax onları orada qeyd edir. Vergi islahatından danışdıq, daha sonra dini islahatından danışaq ki, dini islahatına görə məhz Qazan xan İslam dinini qəbul edir, çünki Monqollar bütpərəst idilər və
artıq Mahmud adını götürür və Mahmud xan adlanmağa başlayır. Və bununla da Qazan xan yerli əhalini öz tərəfinə çəkmiş olur. Bir də deyirəm, Hülaku xanla Qazan xanın həyata keçirdiyi islahatlarda əsas fərq nədən ibarətdir? Hülaku xan köçərlərə arxalanırdı. Qazan xan isə islahatları keçirdikdən sonra hakimiyyətini möhkəmləndirmək üçün məhz yerli əhaliyə arxalanır ki, bu da bu səfər Monqolların narazılığına səbəb olur. Bunun məhkəmə islahatında əsas məqsəd məhkəmələrdə olan özbaşınalığa son qoymaq idi. Məhkəmələrdə hakim funksiyasını kim yerinə yetirirdi? 7-ci əsrdən etibarən biz öyrəndik ki, bu funksiyanı yerinə yetirir qazılar. Məhkəməyə təyin elədiyi qazılardan qanun qaydalara əməl edəcəyinə, şəriət qanunlarına əməl edəcəklərinə dair onlardan yazılı bir sənəd almağa başlayır. Bundan əlavə qeyd edə bilərik ki, artıq 30 ili keçmiş iddia sənədləri öz qüvvəsini itirmiş hesab olunur, lakin məhkəmə islahatı yarımçıq qalır. Rabitə islahatı 2 il ərzində həyata keçirilir. Demək, bunların açar sözlərlə yadda saxlaya bilərsiniz. Vergi islahatı, demək, kəskin mübarizə şəraiti altında keçirilmişdi. Daha sonra məhkəmə islahatı yarımçıq qalmışdı. Rabitə islahatı 2 il ərzində həyata keçirilir. Məhz yeni dayanacaqlar yaradır ki, 20-21 kilometrdən bir məhz, demək, yamlar meydana gəlir. Həmən bu yamlar əmirlər təyin edilir oranı idarə eləmək üçün. Həmən bu əmirlər yerli əhalidən rüşvət ala bilməzdilər. Həmçinin Qazan xan bundan əlavə olaraq ticarət islahatı da keçirdir ki, məhz Məlik Şah necə ki, vahid ölçü çəki pul sistemləri yaratmışdı, Qazan xan da vahid ölçü çəki demək ki, pul sistemlərini tətbiq eləyir ki, və Qazan xanın bax bu islahatların nəticəsində iqtisadiyyat müəyyən qədər dirçəlir, canlanır. Qazan xan həmçinin 1303-cü ildə kəndlərin bir yerdən başqa yerə köçməyinə qadağa qoyur ki, bu da kəndlərin torpağa təhkim olunmağına gətirib çıxardır. Bu təhkimlik çox uzun müddət davam eləmir. Bunun 1853-cü ildəki rusların Azərbaycanda dövlət kəndlərinin bir yerdən başqa yerə köçməyini qadağan etməyi ilə eyniləşdirə bilərik. Qazan xan Monqol əyanları tərəfindən 1304-cü ildə öldürülür. Onun vəfat etməsindən sonra oğlu Məhəmməd Olcaytu məhz bu islahatları davam elətdirir. Ümumilikdə 13-cü əsrin sonu 14-cü əsrin əvvəllərində Azərbaycanda iqtisadiyyatın dirçəlməsinə, canlanmasına nə səbəb oldu desə Qazan xanın islahatları deyirik. Biz indi isə Əbu Səidin dövründən bəhs edirik ki, məhz Əbu Səid az yaşlı olduğu üçün onun adından dövlət işlərini idarə edirdi çobanilər nəslindən olan Əmir Çoban. Əmir Çobanın dövründə məhz Azərbaycana bir daha Qızıl Ordu hökmdarları yürüş edir. Ümumilikdə qeyd edirik ki, Qızıl Ordu ilə Hülakülər 100 ilə yaxın bir müddətdə Azərbaycan uğrunda mübarizə aparmışlar. Hülakülər də Monqolların nəslindən idi. Qızıl Ordu da Monqolların nəslindən idi. Lakin həm Qızıl Ordu, həm də Hülakülər Azərbaycanı ələ keçirməyə çalışırlar. Çünki Azərbaycanın əlverişli strateji mövqədə yerləşməsi, karvan yollarının üzərində yerləşməsi, həmçinin bundan olaraq qeyd edilir ki, Azərbaycan məhz əlverişli yaylaq və qışlaq bölgələrinin Azərbaycanda yerləşməsi Hülakülərlə Monqolların digər nəsli olan, məhz Cuci nəslindən olan Qızıl Ordu arasındakı bir 100 illik mübarizəyə səbəb olmuşdu. Onların ilk yürüşləri başlamışdı Hülakü xanın dövründən etibarən. İlk dəfə onun dövründə yürüş eləmişlər. Bundan əlavə bir daha burada nəzərinizə çatdırım ki, 1318 və 1335-ci illərdə də Özbək xan bir daha qeyd edilir ki, Azərbaycan torpaqlarına yürüş edir. 1318-ci ildə Əmir Çoban tərəfindən, 1335-ci ildə isə Əbu Səid tərəfindən məğlubiyyətə uğradılır. Ümumilikdə 1338-ci ildən 1357-ci ilə qədər məhz Azərbaycanda Hülakülərin bir müddətliyinə çobanilər nəslini idarə edir. Çobanilərin səltənətinə isə 1357-ci ildə məhz Canı bəy son qoyur ki, Azərbaycan xalqı 1357-ci ildə Canı bəy Azərbaycana çağırır. Çünki Canı bəylə rəqib idilər onlar və 1357-ci ildə Canı bəyin yürüşü nəticəsində Azərbaycan Hülakülər dövlətinə son qoyulur və bununla da Hülakülərin səltənəti uğrunda olan mübarizəyə də son qoyulur. Qısa bir müddətliyinə də olsa məhz Canı bəyin idarə elədiyi Qızıl Ordu dövlətinin tərkibinə keçir. Canı bəyin vəfat etməsi və oğlu Bərdi bəyin də Azərbaycanı tərk etməsi nəticəsində Azərbaycanda qısa müddətli olan Qızıl Ordu hakimiyyətinə son qoyulur. Dəlarilər dövlətinin əsasını 1340-cı ildə Şeyx Həsən qoymuşdur, Böyük Həsən adlandırılır. Şeyx Həsən həm dövlətin əsasını qoyubdu, həm sülalənin əsasını qoyubdu. Dövlət yaranıbdı Bağdadda, yəni Azərbaycan ərazisində yaranmır, Bağdadda yaranır. Şeyx Hüveys 1359-cu ildə Azərbaycanın cənub torpaqlarını əhatə edən əraziləri ələ keçirdir və bundan sonra 1367-ci ildə isə Şirvanşahları özünə tabi etməklə Azərbaycanın hakimiyyətini məhz həm şimala, həm də cənuba yaymış olur ki, Azərbaycan 1367-ci ildən fasilələrlə 1400
10-cu ilə qədər məhz Cəlarilərin əlində olur. Cəlarilər də bir daha qeyd edirəm ki, Monqoldular. Və Şeyx Hüveysin dövründə həmçinin abadlıq işləri aparılmış, iqtisadiyyat müəyyən qədər canlanmış, Təbrizdə Dövlətxana sarayı və s. inşa edilmişdi. Onların ən belə deyək də qorxaq nümayəndəsi isə Sultan Əhməd hesab olunur ki, 1382-1410-cu illərdə hakimiyyətdə olmuşdu. 1385-ci ildə Azərbaycana Qızıl Ordu hökmdarı Toxtamış xan hücum edir ki, ümumilikdə 1318, 1335, 1357 və bir də qeyd eləyək ki, bax 1385-ci illərdə Qızıl orduların Azərbaycana hücumları baş vermişdir. Sonuncu Qızıl ordu hücumu məhz Toxtamışın dövründə baş verir ki, Toxtamış xan gəlir Təbriz şəhərində 8 gün əhalini qılıncın altından keçirdir. Və bu yürüşdən sonra Azərbaycana Əmir Teymurun hücumları başlayır ki, Əmir Teymur 1386-1389-cu illər yürüşü məhz 3 illik yürüş hesab olunur. Həmən bax bu 3 illik yürüş zamanında Əmir Teymur Əlincə qalası istisna olmaqla digər Azərbaycanın torpaqlarını öz əlinə keçirmişdir ki, 1386-cı ildə o məhz Şirvanşah 1-ci İbrahim ilə müqavilə imzalayaraq onu özündən asılı vəzifə salmış və onu öz müttəfiqinə çevirmişdir. Həmən bax bu Əmir Teymurun 1-ci üçillik yürüşü zamanı qeyd eləyək ki, yalnızca Əlincə qalası ələ keçirdə bilmir. Teymurun İkinci yürüşü isə baş verir 1392-ci ildə ki, 1392-ci ildə ikinci dəfə yürüş eləyərkən yenə Əlincə qalasının olmaqla bütün torpaqlar ələ keçirilmişdi. 1395-ci ildə müttəfiqi İbrahim ilə birlikdə Terek döyüşündə məhz Toxtamışı məğlubətə uğradır. Hansı ki, bu Toxtamış xan Əmir Teymurun vasitəsilə Qızıl Ordu dövlətində hakimiyyətə gəlmişdir, lakin Əmir Teymurun torpaqlarına yürüş etməsi, onun paytaxtına doğru yürüş etməsi Əmir Teymuru qıcıqlandırmış və 1395-ci ildə onu Terek döyüşündə böyük acı bir məğlubətə uğratmışdı. Əmir Teymurun sonuncu, üçüncü yürüşü Azərbaycana baş verirdi 1399-cu ildə. Üçüncü dəfə yürüş eləyir və bu dəfə Əlincə qalasını ələ keçirdə bilir. Bəs yaxşı, bu Əlincə qalası niyə bu qədər önəmli idi? Çünki məhz Sultan Əhməd və onun ətrafında olan əyanlar Cəlarilər xəzinəsini, Cəlari dövlətinin xəzinəsini Əlincə qalasında gizlətmişdilər və orada düşmənə qarşı mübarizə aparırdılar. Lakin Sultan Əhmədin həmən bağı Əlincə qalasında olan qızıl dolu olan xəzinəni özü ilə birlikdə aparması, həmən o bölgədən uzaqlaşması və Əlincə qalasını müdafiə edən şəxslər arasında birliyin olmamasından istifadə edən Əmir Teymur əlverişli strateji bölgədə yerləşən Əlincə qalasını ələ keçirdir 1400-cü ildə. 1400-cü ildə Əlincə qalasının artıq süqutu uğraması ilə Azərbaycanın işğalı 100% tamamlanır. Deyək ki, 1405-ci ildə Çinə doğru səfər edən zaman yoldakən vəfat edir və Şahın oğlu məhz Mirzə Ömər Azərbaycan torpaqlarını idarə etməyə başlayır ki, Qaraqoyunlular 1408-ci ildəki Sərdrut döyüşü ilə Teymurlərin Azərbaycanda hakimiyyətinə son qoyurlar. 1410-cu ildə isə məhz Cəlarilərin hakimiyyətinə son qoyurlar ki, Azərbaycanda yaranır məhz Qaraqoyunlular dövləti. Biz də 2024-cü il qəbul imtahanlarına yüksək səviyyədə hazırlaşmaq və tarixi daha dərindən mənimsəmək istəyirsinizsə, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi və sosial media hesablarımızı izləməyi unutmayın. Növbəti video izahlarda görüşəndək, özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.